Azərbaycanda hökumət var ki, bəli, bax, uşaq pulunu da verə, zat da verə. Nə verəsi deyək? Burada cəmaat parklarda arzından, sunan ölür. Nə uşaq pulundan danışsan, Allah sakın olsun. Ölkənin qanayan yarası, hər il dəfələrlə sosial şəbəkələrdə, eləcə də siyasətçilər arasında müzakirəsi aparılan uşaq pulu məsələsi ilə bağlı Milli Məclis tərəfindən hələ də qərar qəbul edilməyib. Kanal 13 olaraq məhz bu mövzuda paytaxt sakinləri arasında sorğu keçirdik. Görəsən, illərlə müzakirə edilən bu mövzu vətəndaşlar arasında da aktuallığını saxlayır mı? Vətəndaşlar uşaq pullarının verilməsini istəyirlər mi? İstəyirəm, nə istəmirəm. Hərçəndə mənim evlatlarım böyükdür. Onun nəvələrim var da, misal üçün. Nəvələrin lazımdır, sənin özün lazımdır, nəvələrin nəsə uşaq birinin 4 yaşı var, birinin 1 yaşı var. Misal üçün, onlar üçün istəyərdim. Mən bunu hökumətin sağlığına yox, olsun. Olsun. Sizin sağlığınızı istəyirəm. İndi, mən bu yaxınlarda bilmişəm onu. Bir nəfər söhbət elədi mənə, dedi ki, uşaq pulu alırdım. Nə bilim, 8 manat deyirdi, nə qədər deyirdi, verirdilər. Deyir, onu da kestilər. İndi bu nə məsələdir? İndi uşaq pulu üçün tutaq, indi çıxaq, əlimizə bir bayraq alaq. Başlayaq ki, uşaq pulu istəyirik. Nə qədər verəcəklər? Sizin fikrinizcə? 50 manat belə deyirlər ki, vermək olar. Aha. Siz o uşağın tələbatını görər mi? Ödəməz o. O ödəməz. Çünki... Pampers pulunu ödəmir o. Üzr istəyirəm, heç... Uşağın, nə bilim, o qarşasıdır. Zaten heç onu ödəməz. Gənə indi... Nəvələrimin, məsəl üçün, babasının, nənəsinin, atasının, anasının canı sağ eləsin ki... Özümüz dolandırırıq nəvələrimizi. Ha, əgər hər hansı bir uşaq pulunun tələbindən bağlı aksiya keçirirsə, tələb olması hansı hökumətin qarşısında həmin aksiyaya gedərsinizmi? Yəni bir vətəndaş olaraq. Mən gedərəm, şəxsən gedərəm. Yox, mən getmərəm. Çünki niyə? Ona görə ki, o 50 manat nədir verəcək, onu qane eləmir. Bəlkə çoxluq olar daha böyük məbləğ pul verirlər. Məsələn, haqqınızı tələb eləyərsinizmi, istəyərsinizmi? Yağın ki, istəyərəm. Azərbaycanda hökumət var ki, bəli, bax, uşaq pulunu da verə, zat da verə. Nə verəsi deyək? Burada cəmaat parklarda arzından, sunan ölür. Nə uşaq pulundan danışsan, Allah sakın olsun. Mənim özüm veteranam, xanım. Məndən 2000 manat pul istəyirlər pensiya düzəltməyə. Nə hökumət var, ha? Hökumət nədir? Azərbaycanda heç kim yoxdur. Bir dənə başını salla, bir təri dolan. 2000 manatı məndən nədə istəyir? Mən Qarabağda 2 dəfə yaralanmışam. Məndən 2000 manatı nəyə istəyir? Nəyə istəyir? 2000 manat ver, mən sənə pensiya düzəldim. Onun pensiyası da lazımdır, mənə heç hökumət də lazımdır. Bunu hamı istəyə bilmək yox. Mən aklına gecə cavanlar lazımdır. Evdə nəvələr var mı? Var. Bax, istəyərsiniz mi onların? Əlbəttə istəyər. Kim istəməz ki? Çətin də vəziyyət olana bilmir uşaqlar, çatdıra bilmirlər. Olsa yaxşı olar. Elə aksiyaya ehtiyac yoxdur, nə üçün ölkəni qarışdıraq? Yox, qarışma yox. Hökumət qarşısında tələb eləməyə siz də gedərsiniz bir vətəndaş olaraq ki, verilsin uşaq pulu. Bəli, Milli Məclisə müraciət eləmək olar ki, bəli. Baxsınlar bu işə, cavanlara kömək eləsinlər. Və iştirak eləyərdinizmi siz də elə bir? Siz gelirsiniz indi? Yox, əgər olarsa. Deyil. Olarsa inşallah, saqqalaramsa gedərəm, hə. Niyə gedmirəm ki? Əlbəttə ki, özüm mənim uşaqlarım körp olanda almışam. Həmişə az təminatda ailələrə köməkliyik də əlbəttə ki, istəyərik. Əlbəttə qatılarım, bir vətəndaş kimi əlbəttə. İstəyərəm, niyə ki, mənim məsələn bacının nəvələri var, çox kasıb ailədirlər, heç imkanları yoxdur, yazıqlar qalıblar. 3 dənə uşaqdır, birində 2 dənə nəvə, birində də 1 dənə. Mümkün deyil, uşaq pulusuz, mümkün deyil Azərbaycan, başqa ölkələrdə siz özünüz görürsünüz, hər yerdə bütün dövlətlər maaş verirlər, elə Rusiya dövləti nə qədər 10.000 manat pulu keçirir uşağın, bu nədir doğulanda, doğulan gününü necə verirlər? 200 manat mı, 190 manat doğuş günü. Və yaxşı bunu ay-ay niyə vermirlər, düzüləmirlər. Şey, çox belə, necə deyim, çox çətin vəziyyətdir, çox. Nə işsizlik bir yandan, harada iş var, heç yerdə iş yoxdur. Hamı, inan-inan, gözümlə görmüşəm, zibilikdən çörək yığıb yiyənləri görmüşəm. Bir deyil, iki deyil. Ayaq yanları görmüşəm, ac qalanları görmüşəm, mən evdən dəfələrlə özüm kvartıran qalıram, gedib evdən çörək aparmışam.
Getmişəm, cibimdə nəyim var, məsələn, olanda, məsələn, 50 qəpikdir, 1 manatda elə verirəm, yazığım gəlir millətə. Doğrudan yazıqdılar. Niyə bizim ölkə ən, necə deyərlər, yaxşı yaşamalı ölkəyik. Bizim nəyimiz əskikdə, hər şeyimiz var. Amma insanlar pis gündə yaşayır. Amma varlısı varlıdır, kasıbı da kasıbdır. Yuxarıda oturanlar yaxşı qəşən yiyib içirlər. Amma aşağı təbəqədə olanlara niyə baxmırlar? Niyə onlara kömək eləmirlər? Niyə eləmirlər? Başqa dövlətlərə də baxırıq da, onlara da baxaq, bizimkilərə də varlı varlıdır, kasıbı deyil, getdi öl acından. Gedirsən, sosial üçün gedirsən, orada vermirlər, gedin deyil filan yerə, gedin filan peşman yerə, elə min dənə sözlə cəmatı aldadır. Niyə bir bu qədər incidir? Mənim özümə şəxsən 190 manat düşürdü, 2 ay verdilər, onu da verim, qalanı vermədilər. Deyir, əmlakım var, nəyə, heç bir şeyim yoxdur. Mən necə iştirak eləyərəm ki, uşaq pulu verilsin də, burada nə var? Tələb eləyərsiniz də? Tələb eləyərəm ki, mənim özümün uşağım yoxdur, amma bacımın nəvələri var, tələb eləyərəm. Niyə eləmirəm ki, kasıbdırlar, imkanları yoxdur, uşaqlar qara fəhlədirlər, gedir işləyir, Qurana and olsun, heç o pul olara, ancaq işıq pulu, qaz pulu, su pulu filan qədər. Cəmatı şeyir, qaz ölkəsi, neft ölkəsi. Qar pulu, işıq pulu, soyub suluyurlar bizi. Versinlər. Versinlər, nə deyirəm, valla mənim uşağım olsa laf yaxşı olar. Amma onu da kəsdilər, Allah haqqı. Pulumu aldılar, o deyə o zavrın o verilişinə gəldi, açıqlı kişi. Hə. Müharibədən qabaq getdim, 8500-ü apardım, 3 günün içində qoydum oraya, siz də mənim bağışım, üzr istəyirəm, suyunu. O heç olmadı da. Gedərəm, gedərəm, niyə getmirəm? Hamısına gedərəm, laf ölümə də gedərəm, hara desələr. Sizcə nə üçün hökumət uşaq pulu vermir? Bax, bütün ölkələrdə verilir. Nə bilim, valla, indi onu o böyüklər, maymurlar var, onlar yer, vermirlər də, qəstən edirlər. Özə deyirlər, uşaq doğulsun, doğulsun. Uşağı deyə doğub, töküb hamısı da, qəsəbə doludur. Heç birinə uşaq pulu vermirlər. Bəli, onun kimi istəməz. Hər bir dövlətdə verildi, kimimizə də verilməlidir. Nə üçün Azərbaycanda vermir, bütün dünyada verilir bu uşaq pulu? Azərbaycanda valla onu yaxşı yuxarıda oturanlar bilər. Yəqin ki, özlərinə ehtiyac yoxdur. Elə bilirlər ki, millətə də ehtiyac yoxdur. Amma bu dəqiqə Azərbaycana baxsanız, 90%-in çoxu kasıbdır. Uşaq puluna ehtiyacı var. Ən azı Azərbaycan, onu düşünməlidirlər ki, yuxarıda oturanlar, Azərbaycanda ən azı bir evdə 2 əsgər böyüyür. Onların pulu verilməlidir ki, o əsgər də sabah gördüyünüz kimi 44 günlük müharibədə də nə tər vuruşurlarsa, canlarını verirlərsə, həmin uşaqlar da heyli eləməlidir. Amma belə baxırlar, dövlət bəlkə də yuxarıdakı cənab prezident imzalayır. Nazirə bəlkə də vermir, onu valla yalan deyirəm, amma yenə də versələ daha yaxşı olar. Dəstək üçün gedərəm, bəli. Nə tələb eləyirsiniz hökumətdən? Uşaq pulun başda olmaqla, bir də ki, pensiya yaşlarının azaldılması, bir də deyim, müftə yeyintilərin qarşısını alınması üçün belə deyərəm yəni. Siz Azərbaycanda nə qədər uşaq pulu verirsiniz, uşağın xərclərini qarşılayır? Valla hal-hazırda elə 100 manatla mağazaya girirsən, əli boş qayıdırsan. Əndəcə o olmalı 300-400 manat. Çünki biz belə bir dövlətdə yaşayırıqsa, yəni neftin qızılının içində yaşayan bir dövlət, uşaq pulunu vermir və qiymətlər də baha. Acə indi belə üzr istəyirəm, məcburi köçkünlərin, özüm də məcburi köçkünəm. Məcburi köçkünlərin verdiyi təzminat belə azdır. Yox, yox, nə mən istəyirəm, nə də heç kim. Biz istəmirik. Əlbəttə ki, istəyirik uşaq pulu verilsə, elə şey ola. Düzdür, indi hal-hazırda sosial müavinət alıram mən. Təyin olunub sosial müavinət. Amma İTOQ-da sosial müavinətlə 3 dənə uşaq saxlamaq qeyri-mümkünə bərabərdir. Çünki yenə bayaq dediyim kimi, bir uşağın, üzr istəyirəm, pampresi, yeməyi elə aylıq gəlir çıxır ardasa 300-400-ə, düzdür. 3 uşağın bunları toplayanda 1500-1600 elir. Elə ailə böyle şey. Sosial müavinət alıram, düzdür, alıram. Amma bu bəs eləmir axı. Əlbəttə ki, uşaq pulu olsa super olar, yaxşı olar. Biz bunu siz nə üçün Azərbaycanda verilmir? Azərbaycanda biz çatmır mı buna? İmkan vermir mi? Xanım, çox sualın cavabı var. Hər şeyin cavabı var. İndi sosial nazirliyə müraciət eləyəndə bəli, onu bildirirlər ki, hələlik Azərbaycan buna imkan
imkanı çatmır. Amma bu göz qabağındadır ki, bu belə deyil. İmkan da çatır, yəni hər şey göz qabağındadır, imkan da çatır, yəni eləyə də bilərlər. Sadəcə olaraq niyə eləmirlər, hansı səbəb eləmirlər, onu da bilmirik biz. Ümumi olaraq xanım, sizə bir söz deyim. Əgər biz Avropalaşmışıqsa, əgər Avropaya inteqrasiya olmuş bir cəmiyyətin içində yaşayırıqsa, etirazmı, aksiyamı bu şeylərə gərək yoxdur. Biz adicə belə ümumi fikrimizi sivil qaydada bildirib onun cavabını almalıyıq. Ümumi fikrimi deyirəm, siz sual verdiniz, mən onu deyirəm də, onu deyirəm, üzr istəyirəm, aksiya zadı demirəm. Mən hökumətdən nəyisə tələb eləmək istəyəndə gedib sivil qaydada tələb eləm, ərizə ilə müraciət eləm və cavabını da alıram. Yox, nə yazılır? Cavabda yazılır ki, elə bu evlə bağlı, siz sırf uşaq pulu ilə bağlı deyirsinizsə, mən ümumi olaraq bir sorğu yazmışam prezident aparatına, hamı yönəldib sosial nazirliyə. Sosial nazirliyi də deyir ki, narahat olmayın, həll olunacaq, 7 ildir hələ gözləyirəm yəni. Əlbəttə istəyirəm ölkədə uşaq pulu verilsin. Burada yəni iş yox, güc yox, mənim uşağım var, evladım. Mən getdim 300-500 işlədim, bunu mən yol puluya verim və yaxud yeməyə alım, uşağımın əyin başına alım. Uşağım istədiyi şeyləri mən alıb ona verə bilmirəm. Əlbəttə ki, istəyərəm ki, uşaq pulu verilsin, o uşaq pulunu da ayırım balama ki, balam ürəyin nə istəyir, gedir mən sənə alım. Bu gün gecədir dolanışır. Bu gün nə heç bir şey, ora-bura gedirəm, xeyr, vəsiqəyə görə işim yoxdur. Vəsiqə uçotda yoxam, vəsiqəmi harada vururlar, çıxmıyor. Orada burada fəhləliyi zat beləmsinə. Dolanım, körpəmə də... Bir uşaqdır, özür istəyirəm, ikisi də namizət dəyəkiz. Bax, yəni, sizcə hökumətin maddi imkanı çatmır mı uşaqlar? Niyə çatmır? Çatır. Prosta nazirlər və yaxud qurumlar bunu imkan vermirlər, olunsun deyək. Əlbəttə ki, gedərəm. Nə tələb eləyəsiniz hökumətdən? Uşağımın gözəl yaşaması üçün hər bir şey istəyərəm. Hər şey istəyərəm. Mən 2010-cu ildə, yəni başımda qəlpə var hal-hazırda, 2010-cu ildə mən başımdan yaralanmışam. Nə ona görə pensiya alıram və yaxud nə, heç bir şey almıram. Yəni posta hücum olmuşdu, başımdan yaralandım orada. Orada da getdim məhkəmədə zatda, getdim Medrotada, Medrotada mənə hospitala göndərmədilər. Onlar da heç bir sənət vermədi ki, mən burada təqdim edeyim. Niyə istəmirəm? O, bu iki dənə körpə uşaq, ikisi də mənimdir. Özümdə 15 manatım deyib, burada fermada fəaliyyətləşdirirəm. İndi zəng gəldilər ki, çəkiş gəlib gəldinə. Hər yerdə müraciət eləmişəm. Niyə istəmirəm? Bu cür dövlətdə yaşayırıqsa, gözəldir dövlətimiz. Niyə də ki, uşaq pulunu almayam? Mən ehtiyacım var. Sizcə çatmırmı uşaq pulu verir? Niyə çatmır? Bu cür gözəl dövlətdə yaşayırıqsa, valla uşaqlarımızın pulu yox. Biz yəni burada bəy balası kimi dolanmalıyıq. Sizcə niyə vermirlər? Bilmirəm. Haqqımız deyil. Mən də gedib tələb eləyərəm. İki dənə. İki dənə. Bir qız, bir oğlan. İstəyirsiniz uşaq pulu olsun? Siz bəli, kim istəməz ki? Hamı istəyər. Uşaqların indi maddi problemlərini nədən qarşılayırsınız? Necə qarşılayırsınız? Heysə, 15 manat fərq işləyir. Olar, olmaya, iş olur, olmur. Elə vaxt olaysa, məsəl üçün, düzəməli çörək yiyə bilmirlər vaxtı-vaxtında. Hər şey qarışır bir-birinə. Tamam da olsun. Meyvə, qidalanması ilə yox, elə bir şeyləri yoxdur, yalan deyərək. Yəni, yoxdur. Pəhlədir, nə pəhlədir, nə olacaq? O iş olar, olmayar. Deyir, bu gün girib işə. Nəsə gündə nə yerdə, nəsə o bilinmir. Bəli, əlbəttə, kim istəməz ki? Hamı istəyər yəni istəməyinə. Yəni, xarici dövlətlər kimi, yəni onlar aldığı kimi uşaq pulları biz istəyərdik ki, bizim də Azərbaycanda uşaq pulu verilsin. Bununla bağlı hamı sevinir. Yəni, çox acınacaqlı vəziyyətdə yaşayırıq da. Bu karantin dövrü cəmaatı sürdü hamısı. Bununla bağlı, yəni biz istəyərdik ki, uşaq pulu verilsin. Yəni, uşaq pulu verilməsə, yəni cəmaatın halı, burada internat uşaqların vəziyyəti çox pis. Bir oğlum var, bəli. Bax, necədir dolanışıq? Onun xərclərini, aylıq, məsələn, xərcini ödəyə bilirsinizmi? Ödəmək olmur, xanım, valla, çətinliklə oluram sizə, çətinliklə, valla.